Xocalı indi böyük şəhər olacaq. Allah sizə barək etsin. Bundan gözəl xoşbəxtlik nə ola bilər? Birinci arzum olub sizə. Xocalı sakinləri bu xoşbəxtliyə asan çatmadılar. Əzablı yollardan keçdilər. Bir gündə olsun ümidlərini itirmədilər. Dövlətə, onun başçısına inandılar. Və budur, 32 ildən sonra Xocalı sakinləri ata-baba yurdlarına qayıtdılar. Xocalıda ədalət bərpa olundu. Ən çox nə xoşuna gəldi burada? Eviniz daha qəşəngdir. Xocalıda indi bir hüzur var. 1992-ci ilin soyuq fevralındakı Xocalının tam əksini görürük burada. Biz 92-ci ildə Xocalıdan çıxanda Xocalı alovlanıb yanırdı hər tərəfdən. Bugün qayıtmışıq Xocalımıza abadlıq işləri gedir. Evlər təmir olunur, bərpa olunur, evlər tikilir, yeni mənzillər sakinlərə verilir. Dünən bizə də həmin evdən birində bizə verib cənab prezidentimiz. Bu açar bizdən nəvələrimizə xatirə qalacaq, hədiyə olacaq ki, nənəmin, babamın, vətəninin, evinin açarı. Azərbaycan ordusunun qazandığı zəfər nəticəsində məcburi köçkünlərin 30 ildən sonra könüllü, təhlükəsiz doğma yurdlarına qayıtmasına imkan yaranıb. Ay qıda, bu evdə bizə xoş günlər qismət olsun. Oğul qız toyu gələsən burada. Hamıya qismət olsun, hamıya qismət olsun. Allah ordumuzu qorusun, Allah qazilərimizə can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin, Ali Başkomandana Allah canı sağ eləsin, bizi bu günə, bu xoşbəxtçiliyi, bu sevinci. Əksəriyyəti belə gənc və azyaşlı olublar doğma Xocalıdan qoparılanda. İndi çoxu nəvə nəticəsi ilə qayıdır el obasına. İlkin mərhələdə Xocalı şəhərində 44 ailənin, yəni 169 nəfərin daimi məskunlaşması təmin edilib. Xocalının cəmi 8 ay əvvəlki görünüşündən əsər belə qalmayıb. Bura sakinləri ilə yanaşı, həm də bu torpaqların qədim mədəniyyəti qayıdıb. Günel Habilqızı, Elvin Qəhrəmanov, Cavid İsmail, ASTV Xəbər.